Sənin işin daşıma fəaliyyəti ilə məşğul olanlar indi diqqətiniz bizdə olsun, çünki verəcəyimiz xəbərlər elə sizlə bağlıdır. İctimai nəqliyyatda sürücülərlə bağlı ciddi tədbirlər görüləcək, vahid sürücü məlumat bazası yaradılacaq. Tələblərə cavab verməyən sərnişin daşıyıcı şirkətləri xətlərdən uzaqlaşdırılacaq. Bakı Nəqliyyat Agentliyinin rəhbəri Vüsal Kərimli bir illik fəaliyyətlərinin hesabatını açıqlayıb. Agentlik vətəndaşların müraciətlərinə əsasən ehtiyac olan yerləri müəyyənləşdirib və yeni 75 məntəqəni avtobus dayanacaq lövhələri ilə təmin edib. Hazırda Bakıda sərnişinlərə xidmət edən avtobusların sayı 2100-dür. Sərnişin daşıma ilə müntəzəm məşğul olan 58 daşıyıcıdan yalnız 17-sinin maddi texniki istehsalat bazası var. Daşıyıcı şirkətlərin əksəriyyəti qoyulan tələblərə tam cavab vermədiyindən 2017-ci ildə bu istiqamətdə kompleks tədbirlər görüləcək. İctimai nəqliyyat bir taksi deyil, xüsusilə istədiyiniz yerdə onu saxlatdırmaq, istədiyiniz yerə evinizin yanına qədər çəkmək bu qeyri-mümkündür. Avtobus marşrut xətləri bundan sonra təhlilsiz deyil, təhlil olunub və müsabiqə yolu ilə daşıyıcılara veriləcək. Yəni, daşıyıcı xət elan olduğu zaman artıq daşıyıcının əlindəki avtobusa görə həmən xət planlaşdırılmayacaq. İlk müsabiqə 2017-ci ilin yanvarında keçiriləcək. Avtobus sürücülərinə də nəzarət artırılacaq. Yaradılacaq vahid sürücü məlumat bazası qəza törədən, nizam-intizam qaydalarını pozan, qanuna riayət etməyən sürücüləri müəyyənləşdirməyə imkan verəcək. Müvafiq orqanlarına müraciət olunub ki, işçilər haqqında məlumatlar versinlər. Artıq sahibkar özü sürücü seçə bilməyəcək. Avtobus sürücüsü eyni zamanda bir dəfəni 30-un yuxarısında insanların, vətəndaşlarımızın cavabdehliyini daşıyır, məsuliyyətini daşıyır. Ona görə burada mütləq şərtdir ki, dövlət nəzarəti olacaq. Yeniliklər bununla bitmir. Avtovağzal Dərnəgül, 28 may metro stansiyaları və Lökbatan dairəsində yaradılacaq 4 nəqliyyat mübadilə mərkəzi Bakıda tıxacların qarşısını almağa hesablanıb. 2017-ci ildə ekspres xət marşrutlarının sayının artırılması da gündəmdədir. Vahid ödəniş sisteminin tətbiqindən sonra isə Bakı kartda qalan xırda pulların qaytarılması da mümkün olacaq. Ayşə İsazadə, Manaf Əzizli, Bakı.